Bugündən kənddən şəhərə qış yarmarkası fəaliyyətə başlayıb. Əməkdaşımız Xanlar Mehdiyev alıcı və satıcıların bir-birindən razı qalıb qalmamasını müşahidə edib. Gəlin bir gezləyək. Hər vaxtınız xeyir. Neçə kilo gəldi? 4 kilo sakin. Neçə verəsiz? 11 manatdan da kilo. İndirimdə edirsiniz yəqin? Hə, tam. Eləyəcək, danışmışıq. Danışmışıq. Neçə? İndi hələ konkret bir rəqəmə gəlməmişik, amma deyir ki, aşağı verəcək. Görünür ki, qiymət söhbəti gedir. Ticarətdir. Qiymət məsələsi müzakirə olunmalıdır. Alan da razı qalsın, satan da. Bayaq gördük, qiymətə razılaşmazız. Hə, ceyvanla nəsə alınmadı. Siz neçə deyirdiniz, o neçə deyirdiniz? Nəm orada nəm 2 manat şey var idi, o da ki, o nəsə... Almadı. Almadı, canı sağ olsun, o da satacam da. Alıcının biri gedir, biri gəlir. Hər kəs cübünə uyğun bazarlıq edir. Mən alımı aldım, bir dənə qazı aldım. Yəni ki, nisbətən baxanda... Neçə aldınız? Qazı aldım 9 manata, almanı aldım 1 manata. Qiymətlərə gəlincə, toyuqlar 7, qazın 1 kilosu 9 manata təklif edilir. Hindüşka əti isə həmişə olduğu kimi fərqlənir. 1 kilosu 12 manat. Qozlar başlayır 4.50-dən 6 manata kimi. Yaxşı qozlar 6 manat. Belə sirredni qozlar 4.50-yə. Ləfələr başlayır 7 manatdan 15 manata kimi. Portağal 1 manat 70 qəpikdir. Nar 2 manat 80 qəpikdir. Mandarin 1 manat 30, heyva 1.30. Alma 60 qəpik, limon isə bir ədədi 25 qəpikdir. Və qeyd eləmək istəyirəm ki, hər biri yerli maldır və bugündən artıq kənddən şəhərə yarmarkası öz fəaliyyətinə başladı. Yarmarka karantin qaydalarına əməl edərək fəaliyyət göstərəcək. Əraziyə daxil olan hər bir kəsin temperaturu ölçülür, əllərinə spirt vurulur. Müştəri maskanı çəkdirsə çənəsinə və könüllü görürsə nə eləyir? Könüllü yaxınlaşır həmin müştəriyə, bu haqda ona məlumat verir, vətəndaşa məlumat verir ki, bəs maskanı qaldırın və yaxud da ki, sosial məsafəni saxlayın deyə. Əksər vətəndaş anlayışla qarşılayır. Yarmarka Bakı şəhəri üzrə 3 istiqamətdə. Gənclik metrosunun yaxınlığında, İnqilab kinoteatrının yanında, bir də Xırdalan şəhərində fəaliyyət göstərir. Əvvəlcədən qeydiyyatdan keçmiş 100-dən artıq fermer kənd təsərrüfatı məhsullarını satışa çıxarır. Yarmarkanın əsas məqsədi yeni il bayramı dövründə məhsul bolluğunu təmin etmək, qiymətlərin ucuzluğunu təmin etmək, o cümlədən fermerlərimizin də bazara çıxışını asanlaşdırmaqdır. TİKA-nın katkıları ilə yapıldı bu. Mən əməyi geçən hərkəsi təşəkkür ediyorum və ümid ediyorum ki, bu pandemi dolayısıyla ortaya çıxan bu şartlarda həm alıcılar, həm də satıcılar açısından güzəl bir pazar olur və burada da bu vesilə ilə hərkəs ucuz fiyata, kaliteli mallara erişmiş olur. Yarmarka dekabrın 30-una dək fəaliyyət göstərəcək. Bazar olsun. Xanlar Mehdiyev, Sərxan Daşdəmirov, İTV Xəbər.